Baxın da hələ ki bu Ermənistanla ki biz Rusiyanın münasibətlərinin müharibə fazasına gəlib çıxması gözləntilərində cəmiyyətlər hər iki tərəfdən var ikən bu müharibə informasiya cəbhəsində real gedir. Sahəyə yenməsi üçün Ermənistan Rusiyanın tələblərinin qırmızı xətlərini keçməlidir. Amma heç birini bugün üçün keçməyib. Biz bu qırmızı xətti deyirik də, qırmızı xətti bir qədər aydınlaşdıraq. Nədir qırmızı xətti? Birinci, Federal Sərhəd Xidmətinin ən azından kiçik hissələrdən başlayıq da, Ermənistan kiçik addımı ata-ata böyüyə hardan gələ bilər. Federal Sərhəd Xidmətinin Zvartnustan çıxartmasını niyə avqusta qədər uzatdılar, niyə demədilər ki, bir aya qədər çıxmalıdır? Zamana hesablanıb mı məsələ? Hansı zamana? Avqusta qədər Rusiya ilə Ukraynada nə baş verərək hesablanıb? İkinci mərhələ 102-ci baza buradan çıxarılmalıdır deyirlərmi? Dövlət səviyyəsində demirlər. Bunun da arxasında indi sırf bu Türkiyə ilə İranla sərhədlərində Federal Sərhəd Xidmətinin təminatı var. Bunlar da buradan çıxsın deyirlərmi? Demirlər. Amma sözdə deyib də Rusiyanın o test edirlər yanaşmasını. Rusiya nə edə bilərin cavabı çox aydın və netdir. Rusiyanın 102-ci bazası ərazidədir. Rusiyanın 102-ci bazasını gücləndirmək üçün Ukrayna müharibəsinin nəticəsi üzərindən ki, necə Ermənistan əslində indi gəldiyi vəziyyəti Rusiya-Ukrayna münasibətləri müharibəsinin üzərinə hesablamışdı. Onlar demarşı 2022-dən sonra başladılar. Ona qədər bu demarşlar yox idi. O vaxt Ermənistan hesabları o idi ki, Rusiya çökəcək, dağılacaq, yox olacaq. Sahədə strateji məqlubiyyəti avtomatik də Əfqanistandan Sovet qoşunlarını necə çəkmək məcburiyyətində qaldısa, 102-ci bazanı da Federal Sərhəd Xidmətində çəkib aparmaq məcburiyyəti gündə qalacaq və Ermənistanı qərb də bunun üzərindən sürətli dəstəkləməyə başladı ki, nəticə elə olsa sahədə bu boşluğu doldursunlar. Sahədə o baş verməyib, Rusiyanın strateji məqlubiyyəti boşluq da yaranmayıb. Sahədə də boşluq yaranmadığı üçün indi Rusiya Federal Sərhəd Xidməti orada, 102-ci baza hərbi güc orada, proksi qüvvələri də bilirsiniz, indi Ermənistanın özündə də nə qədər proksi qüvvələri var, iqtisadi rıçaqları da yerində. Yəni Rusiya hələ Ermənistanın, Rusiyanın istəmədiyi heç bir addımı atmadığı üçün heç bir düyməyə basmayıb. O zaman Rusiya ona görə Amma Ermənistan da bu Ermənistan da bu addımları niyə atmır və ehtiyatlı davranır? Deməli, tam olaraq təhlükəsizliyi təminat almayıb. Demək ki, Rusiya-Ukrayna müharibəsinin nəticəsini proqnozlaşdıra bilmirlər. Rusiya-Ukrayna müharibəsinin sonunda ya sahədə, ya masada hansı vəziyyətdə müharibəni bitirəcək. Bütün hesabları o dönüşünü elədilər və başladılar loyal mesajlar. Həm Avropa İttifaqı ilə təhlükəsizliyi üzərinə əməkdaşlıq, həm də Türkiyə ilə Evraziyasiyanın içərisində iqtisadi tərəfdaşlıq. Demək ki, qorxurlar, çəkinirlər, ehtiyatlanırlar və ehtiyatlanmaları da normaldır. Növbəti mərhələdə iki böyük gücün Rusiya ilə qarşı cəbhə Avropa, Birləşmiş Avropa, Qərbin, xüsusən də Şimali Atlantika Alyansının kəsişəcəyi maraqların sahə olacaq Ermənistan. Necə ki, Ukraynanı nə bitirə biləcəklərsə, növbəti mərhələdə olacaq. Çünki bunun olması üçün Rusiyada mesajlar verir. Niyə mesajlar verir? Deyir ki, biz sizin ən azından 30 ildir təhlükəsizliyi 102-ci bazada Ermənistanda yerləşdirib sizin təminatınızı dövlət olaraq mövcudiyyətini təmin etdik və Rusiya müharibəyə başlayan kimi siz Rusiyanın arxasından qaçdınız. Bunun adı əslində satqınlıqdır. Satqınlar cəzalandırılarlar. Rusiya bunu bugün üçün niyə etmir? Rusiyanın da Ukrayna müharibəsi üzərindən bir hesabları var. Ermənistan bu coğrafiya üzərindən tək Ermənistan olaraq Rusiyanın təsiri altından çıxıb da Avropa İttifaqına, Avropa İttifaqının qurumlarının təhlükəsizliyini asanlıqla təmin edə biləcəkmi? Asanlıqla bunu təmin edə bilməyəcək. Asanlıqla etməyəcək, amma gedişat sanki zaman-zaman, yəni Paşinyan da qərbdən tam təminat alaraq, Rusiya-Ukrayna cəbhəsindəki vəziyyəti göz qabağında saxlayaraq və yaxud Rusiyanın nəbzini yoxlamaqla hansı addımı atacağını proqnoz edərək, amma o bir halda mümkündür, mən bir halda mümkündür, onu da deyək, indi Rusiyanın nə istədiyi bir başqa. Cənubi Qafqaz üzərində strateji planlarını biz bilirik. Rusiyanın strateji maraqları
bu il yaranmayıb ki, Cənubi Qafqazın təsir dairəsində. Məsələ odur ki, əgər Rusiya, onlar Qərb koalisiyası düşündüyü kimi, Şimali Atlantik Alyansı sahədə Rusiyanın strateji məqlubiyyəti uğradacaqsa, təbii ki, Ermənistana dair vəziyyət kəskin şəkildə Qərbi yönündə, həm də Gürcüstan üzərindən, Moldova, Ukrayna üzərindən çox yeni paradigmaların yaranmasına hazır olmalıyıq bizim özümüzə dair olan hissəsində. Amma bu baş verməsə, biz başqa müzakirələr edəcəyik.